Əziz dostlar, anons etdiyim kimi bugün bizimlə canlı bağlantıda Ögeyana filminin cəmiləsi bizim əzizimiz Sevinç Axundova canlı bağlantıda artıq. Sevinç xanım, salam. Salam, axşamın xeyir Əli. Hoş gördük. Təşəkkür edirəm, yaxşıyam. Sən necəsən? Yaxşıyam, çox sağ olun. Nəhayət ki, valla. Bilmirəm bu internetə nə olub bu günləri. Nəhayət yəqin ki. Ümumiyyətlə, internet bu günlər yüklənib deyə, yəni tək bizdə deyil, hamı da bilədir vəziyyət. Sən çox necə hal-hazırda evdəsiz də, evdə günləriniz necə keçir, neynirsiniz, nə işlə məşğulsunuz, başınızı necə qatırsınız? Deyim sənə ki, Əli, evdə çox iş tapılır. Valla, bu evdə olanda görürsən, o işi görürsən, sonra bir iş tapılır. Biraz ona baxırsan, mən bu musiqi notlarımı varaqlayıram, lazım olanları, plan qururam, uşaqlara nə verəcəm, özüm çalıram. Bax, belə də gün keçir, gəldi, bax, bir gün geçdi günümüz. İndi inşallah sabahı da. Ama bilirsen belə rejim pozulur da. Rejim belədir ki, insanlar pozulur rejim. Gerek olsun hamısı öz dəqiqə necə lazım idi bax elə. Nə bilim, indi belə qərar verdilər, biz də oturduq evdə. Olur. Təbii ki, hamı evdə, biz də evdəyik, hamı evdədir və siz də evdəsiniz və evdə də bir işlər olur təbii ki, insanın başını qatması üçün. Sevinç xanım, biz təbii ki, hər zaman danışmışıq müsahibələrimizdə, verilişlərimizdə, sizin haqqınızda. Yəni, siz bir obraza çəkildiniz, Ögeyana filmində Cəmilə obrazına və Cəmilə obrazı o gündən bugünə qədər çox sevildi və hələ də sevilir və seviləcək. Çünki filmlə bir şeydir ki, film bir dəfə çəkilir, tarixdə qalır və illər ötəndən sonra da, nəsillər dəyişəndən sonra da filmlər həmişə tarixdə qızıl lent kimi qorunub saxlanır. Məsələ, indi təbii ki, izləyicilərimiz sizinlə daha yaxın təmasladılar bugün. İstərdim danışaq, necə oldu, təklif gəldi bu filmə sizə, sizi o filmə neçə qız içərisindən seçdilər. Bəs bunu istərdim danışaq. Mən deyim sənə də, Əli, mən demişəm, yenə də deyim ki, o illəri elə bil ki, müsabiqə elan olmuşdu Azərbaycan kinostudiyası. O da kinostudiya indi keçmiş o Don Provisistva deyirdilər bulvarın yanında. Onunla üzböyüz, böyük belə bir kinostudiya idi, bir mərtəbəli. Elə bir bu müsabiqə keçdi, bizə dedilər şehir deyin, sonra təklif olundu ağlamaq, cürbəcür o obrazlara girək, yəni ki, çox da uşaq gəlmişdi, baxın idi. Mən də yadımdadır, mən elə bil ki, o şeiri dedim, Səməd Vurğunun Azərbaycan şeiri. Bir də ki, bu moment gördüm ki, bu rejissor Əbib İsmailov belə çöndü, orada beçə adam oturmuş. Dedi, mən Cəmiləni belə təsvir eləyirəm, mənim də onda uzun saçlarım var idi. Ancaq saçın gərək qısaldaq, belə mən eşitdim. Sonra təbii ki, məndən başqa bir-iki qızda namizət var idi, yadımdadır. Bu, deməli, bir neçə uşağı seçəndən sonra başlandı bu sınavı. O da oldu pavilyonda, kinostudiyanın həyətində elə bir pavilyon qurmuşlar, orada sınaqlar oldu. İyi, təsdiq olundum, dedilər ki, deməli, məni təsdiq elədilər bu rolə. Həm də İsmail rolünə Ceyhunu, orada da bir oğlan da var idi, İsmail adında, hətta rejissorun qardaşı oğluydu. Çox da yaraşıqlı oğlan idi, amma Ceyhun çox belə istedadı vardı uşaq. O elə görəndə, sədirdi, bunu belə elə, bunu belə elə qıran. Ceyhundakı belə, elə demək olar, ni konkursa təsdiq olundu. Belə, amma o uşaq da çəkildi kinoda, həmən o dediyim oğlan. Bu uşaqları yığdılar, biraz bu siyomkalar keçdi, sınaq bir ay yarım orada yadımdadır. Hətta piriri olanda bizi aparırdılar, bulvarın yanında kafe Matri Ribyonka var idi. İndi bilmirəm o nə adlanır, orada bizə gün orta yemək verirdilər, sonra yenə gətirirdilər. Bax belə, sonra da getdik Qalaçıq kəndinə, Əli rayonunu. Qalaçıq kəndinə. Orada da bu
sumkalar başlandı. Deməli təbiətində, ya təbiətdə. Yadımdadır bax bunlar. Və hər uşağın bu deməli baş rolları idi. Bizdən də başqa-başqa rollar vardı. Orada Səməd var idi, Dadaş var idi. Sonra o iki dənə qızlar var idi, mənim rəfiqələrim. Yəni onlara da verilmişdi də rol. Hə, onlar da. Biz də hətta o Qalaçıq kəndində bir müddət məktəbə də getdik. Kənd məktəbinə. Çünki hərəmiz məktəbi deməli məktəbə getməzdik. Məktəb qalmışdı. Necə indi onlayla keçirlər. Biz də o vaxt kənd məktəbinə getdik. Bəli. Yəni ki, bax, belə təhsilimizi davam elədik. Və bu, bəli, yadımdadır. Məndə çox yaxşı təsiratlar qalır. Bəli, bəli. Sevinç xanım, bizim mənbələrdə belə yazılır ki, Ögey ana filmi İsmail'in Burnuz kəndində çəkilib. Amma Qalaçıq kəndində çəkilib, siz deyirsiniz. Qalaçıq, bəli, Qalaçıq kəndi. Mən belə bilmişəm, Qalaçıq kəndi. Bəlkə dəyişiblər adını, bilmirəm. O vaxt Qalaçıq deyirdilər, mənim elə yadımdadır. Bəli, yox, Burnuz kəndi İsmail'in tam bir başqa kəndidir. Qalaçıq kəndi tam bir başqa kəndidir. Ama çok güzeldi. Bəli. Məsələn, mən biləcəm ki, o filmdən sizə gətəndə, yəni bizə yadigar qalmışsınız da, yəni yadigar qalan yeganə insansınız. Allah sizə can sağ versin və bir sərsəmasınız. Sağ olun. Sahibə edirik. Verilişlərə çox sağ olun, verilişlər edirik və həqiqətən də insana qəribə gəlir ki, uşaqlıqda baxdığı o filmdəki Cəmili ilə həyatda həm söhbət olur. Allah sizə can sağ versin, yenə deyirəm. Bəs kafrizləriniz var idimi? Yəni, çünki uşaq idiniz, uşağı da ki, hər bir şey, yəni ona pis toxunur da, yəni hansısa bir sözü, rejissor ola bilər ki, səhv desin. Bir de zahmet olmasa kamerayla tutun ki başınız tam görün. Yani yüzünüz tam görün. Böyle. Ha, görürsən, lap yaxşı. Mən deyim sənə ki, belə mən kaprizli uşaq deyildim. Amma olurdu da, çətinliklər olurdu. Çətinliksiz olmurdu. Yəni ki, rejissor deyirdi, məsələ bizə ki, necə oynayaq bu səhnəni, çətin olurdu, öhdəsindən gəlməyə çalışırdıq. Yəqin ki, çalışmışıq ki, film yaxşı alınıb. Mənə çox xoş gəlir ki, bu film elə yadda qalır, bax, elə indinin özündə də tanıyanlar, bilənlər çox belə gözəl sözlər deyir ki, yəni nə gözəl təbiətdə çəkilib, nə gözəl musiqisi var, nə gözəl artistləri var, aktorları. Yəni, yadda qalıb, özdə o film siz bilərsiniz, deməli, qızıl fonda düşüb Ögey ana. Bəli, qızıl fonda düşüb. Bir neçə filmlərin də Ögey ana filmi və ümumiyyətlə, Sevinç xanım, baxın, bu Ögey ana filmi mən bilən bir neçə ay çəkildi də. Bəs sizin anansınız? Ay, yox, başçı bir il neçə ay. Bir ərzində, bəli. Hətta bir ildən çox çəkib çəkilişdir. Siz hansı oynayan Nəcvə Məlikova, Ögey ana deyilirdi. Nəcvə xanımla münasibətləriniz necə idi? Nəcvə xanım sizə o analığı göstərdirdimi? Yəni, çünki bir il, altı ay, bir il, üç ay onlarla ünsiyyatda olmuşsunuz. Nəcvə xanımdan biz ailəvi dostuyduq. Yəni ki, bu Siyonkaya gedəndə mənim anam həkim idi. O elə bil ki, qrupada həkim kimi getmişdi. Həm də yanımda tək məni buraxmırdı da, yanımda olmuşdu. O Ceyhunun da anası rəhməti Gürcü idi anası. O da getmişdi, Siyonkada olmuşdu. Nəcvə xanımdan biz ailəvi dostuyduq. Yəni, bir-birimizin evinə gedirdik, gəlirdik və belə. Nəcvə xanım da oğlu ilə gəlmişdi, onun bir yeganə oğlu var idi sahib adında. Çox gözəl qadınıydı, çox belə. Ümumiyyətlə, bu oyunçuların hamısı yaxşı idi. Orada yadımdadır, yadınızdadır da, Nəsibə xanımıydı, sonra Həqiqə Zəzayeva, Ələskər Əlikberov. O da çox bizlə belə yaxın idi, atamla da dostluq eləyirdi. Sonra Fatih Fatulayev, Murat Yigizarov, onun birinci rolü idi bizim xalq artistimiz. Yəni ki, çox gözəl bizdə qrupa yaranmışdı və işləmək onlardan çox zövq verirdi. Biz də uşaqdıq, baxırdıq o böyük aktor
rejissorlara çalışırdıq, yaxşı oynayaq, yaxşı rejissorun bütün tələblərini yerinə yetirək. Bəli. Belə. Hanım, bizi izləyənlər çox hamıya öz təşəkkürünü bildirir. Bəziləri yazıb bizim musiqi müəllimimiz falan yazıblar və yazırlar salam necəsiniz? Ayşə xanım var bizim Əsən verilişindən. Yazıb Sevinç xanıma salamlarımı yetirsin mənim. Ayşən çək yazıb. Təşəkkür edirəm hamısına, çox sağ olsunlar. Hamısına çox-çox təşəkkür edirəm. Hə, ola bilər mənim tələbələrimdən kimsə baxır, onlar yazıb. Mən axı indi mən musiqi müəlliməsiyəm. Yəni neçə illər işləmişəm. İndi də bütün belə uşaqlarla çox belə maraqla deyirəm. Elə bil ki, bu mənə bilirsən stimul verir də. Mən onsuz ola bilmirəm. Ben neçə gündə evdə idim, ay Allah, darıxırdım ki, tez başlasın ki, bu uşaqlarla yenə davam edeyim dərslərimi. Mən sizi çox yaxından tanıyıram, sizin ailənizi və həqiqətən də sizin qəlbinizdə bir uşaqlıq var, bir uşaq kövrəkliyi var. Həqiqətən yəni o sizdə hələ də qalmaqdadır. Və mən bilirəm ki, siz həyatda Cəmilə obrazını o qədər sevdiniz ki, hətta böyük qızınıza Cəmilə adını vermişsiniz. Bəli, bəli. Mən vəbşi bu addan xoşum gəlirdi sözün düzü. Hələ o vaxtı uşaqlıqda biz o bir kino vardı Cəmilə Ərəb kinosu. Mən bu adı xoşuma gəlirdi. Təsadüfdə elə bu ad özümü oynamışam deyin, elə qızımın adını elə qoydum. Bəli, düz deyirsiniz. Böyük qızımın adı Cəmilədir. Bəli, hal-hazırda bizi izləyir Cəmilə xanım da və digər övladınız da. Sevinç xanım, ümumiyyətlə Nəcvə xanım haqqında belə bir ifadə işlətmişsiniz ki, hətta Nəcvə xanım o vaxt məni öz oğluna almaq istəyirdi. Belə bir var idi belə bir şey, amma ki sonra elə belə biz elə bir bacı qardaş kimi qaldıq, yəni ki o ürəyimdən keçirdi, o var idi. Mən dedim ki, yox, biz elə dostuq, belə dostluqda da qalmışdıq, bəli. Nəcibə xanım da oğlum, bəli. Onun da bir nəvəsi var, Nəcibə xanımın bir nəvəsi var, oğlumun deməli bir qızı. O da böyük qızdır, uşağı da var, yəni ki, ərdədir. Amma oğlu qalmayıb, oğlu da rəhmətə gedib. Belə. Nəcibə xanım, nəvəsi yaşayır, nəvəsi? Nəvəsi bəli yaşayır. Münasibətləriniz var? Onun nəvəsi, mən bildiyim kimi, xalq artisti Afat Melikovanın gəlinidir. Adı da Simadır. Nəcibə xanımın bir oğulda səhv etmirəmsə, ya onun hansısa evliliyindən bir oğulda həyatda yaşayır hal-hazırda və idman... Yox, onun oğlu deyil, o oğulludur. Oğullu. Onun ögey oğuldu, bəli, ögey oğlu var. Bəli, Nəcibə xan, filmdə də ögey oğlu, yəni, amma ögeylik... Çox da gözəl ögey ana olub. Kəş bütün ögey analar elə Nəcibə xanım kimi olaydı, valla. Çünki o belə həm obrazı gözəl verdi, görsətdi, həm də ki, dedi ki, ögeyliklə deyil. İnsanın ürəyi gərək o qədər saf təmiz olsun ki, ana ürəyi. Valla, o qədər doğma analar var, elə ögey anadan pis olurlar. Elə də olur həyatda. Yəni, Nəcibə xanım çox gözəl obrazı yarattı. Bir axırda o ki, ona qanım verir, yəni bax belə. Bəli, Sevinç xanım, ümumiyyətlə, o ögey ana filmində İsmailla sizin də, yəni Cəmilənin yadığı səhnələr daha çox maraqlıdır. Həm uşaqlara, həm ümumiyyətlə də o hissələr daha çox maraq kəsb edir. Və istərdim iki səhnədən danışaq. Orada yarası səhnəsi var, hansı ki İsmail yarasını gətirib qoyur sizin yatdığınız çatınıza və ikinci bir səhnə də çay səhnəsi. İstərdim o səhnələri danışaq, bu səhnələr necə yarandı, necə oldu?
Deməli, bu birinci o dediniz yarasa səhnəsi, o çəkilmişdi, deməli, ev şəraiti, yəni pavilyonda idi. Pavilyonda qurmuşlar evin o içi. Yadımdadır, mən orada divi yarasanı da gördüm, yalancı da yarasa var idi. Daha mən soruşmadım, hansı yarasanı bıraxasınız, mən gərək qorxaydım. Çalışırdım ki, təbii qorxum, amma mən deyirəm, mən neçə dəfə demişəm, mən təbiətdən, uşaqlıqdan qorxaq deyildim. Yəni, qurtdan, quşdan, şehir kızı olmağına bakmayarak biz gelirdi o vaxtı mesela Şuşu'ya ya yaylağa bir yere. Ben o yarasadan zaten böyle şeylerde ben korkmurdum. Kurbağa tuturdum böyle. Ama ben gerek korkuydum. Menajer sür talep edilmişti ki sen gerek olan o sahneni tabii oynayasın. Ben de çalıştım var gücümle nece de korkmağı gösterdim ki yani ben korkmuşam. Çayırdaki oradan orada mən qorxmuşdum. Çünki bilirsiniz gözümün qabağı birincisi onu oktyabrın əvvəlləri idi. Yadımdadır soyuq idi uca havalar. Bizim gözümüzün qabağında o çayı təmizlədilər daşlardan. Gür çaydı, özü dərin. Yəni axırdı orada. 5 dəfə çəkdilər. 5 dubl. 5 dəfə geyim vardı, 5 dəfə sol geyindirdilər. Yəni ki birinci dubldə mən qorxdum qaçdım. Sonra bizə Ceyhun rəhmətli mənə dedi ki qorxmaq lazım deyil. Orada durublar bizi yəni tutacaqlar, axacaq bizi. Uşaq idim də təbii qorxmalıydım. Hə belə 5 dəfə 4 dəfə də çəkildim, yıxıldım, qalxdım belə. Sonra da xəstələndik doğrudan da ikimiz də. Biraz qızdırma oldu boğazımızda. Uşaqdıq, xəstələndik də. Xəstələndik, sağaldıq. Ama çok benim yadımdadır o İsmail'de de güzel manzaralar, hamısı o böyle benim gözümün kabağında. İndi sonra bir iki defa giden de ben düz de kendi gitmemişim. Her defa istedim giden o eve görem o çektikleri, o değil durur indi. Ben istedim onu bir giden görem. Bəli, kalacak kendine İsmail'i inşallah. Bəli, bəli. Ben gitmişim İsmail'e, kalacak kendine. Ha? Bəli. O Ögey Ana filminin çekildiği evde olmuşsunuz mu? Olmamışam, olmamışam ama deyirəm de, ben İsmail'de de olmuşam, Galaçık kendine gitmemişim. Bir defa istedik, inşallah sağlık olsun, gidelim bir bakarız, görək ne var ne yok orada, ne kalır. İnşallah. Bəs İsmail'la münasibətiniz necə idi? Sizin ögey qardaşınızı oynayan Ceyhun Mirzəyevlə. O necə uşaq idi? Ceyhun ürəyi təmiz uşaq idi. Balaca da indi uşaqlıq idi. Biraz dalaşırdıq, barışırdıq, olurdu. Biraz sözümüz düz gəlmirdi, küsürdük, barışırdıq. Amma sonralar çox dost olduq. Ucuda böyüyəndən sonraki rəhməti yoldaşı ilə, ailəsi ilə, axırıca belə mən özü rəhmətə gedəndən sonra yoldaşı ilə də çox yaxşı ünsiyyətdə oldum. Yoldaşı prokuror işləyirdi. Lida Markiyevskaya belə bir qadın var idi. Qızı var idi Cəmalə. Yaxşı münasibətimiz var idi. Özü Ceyhun çox uşaqlıqda məraqlı uşaq idi. Çox belə onda artistizm var idi. Belə orada bizim bəzi adamları yamsılayırdı artistləri. Çox dəqiq belə. Sonra gördünüz də özü də aktyor oldu, rejissor oldu. Həstə Fəryad kinosunda axırı necə çəkildi. O hamının ürəyində də iz qoydu necə oynadı o rolü Fəryad kinosunda. Belə yaxşı idi. Ceyhun yazıq, Allah rəhmət eləsin. Çox gözəl aktyor idi, rejissor idi. Bəli. Bəs Nəsibə xanımla necə? Münasibət necə idi? Nəsibə xanım həm də bu film Nəsibə xanımın çəkildiyi ilk film olub. Bəli, Nəsibə xanım cavan qadın idi o vaxt. Amma görürsüz o Cəhərə xanımı necə o oynadı, belə nətər deyərlər, çox təbii, elə bil ki, doğrudan da bir qoca arvad idi. Amma o cavan idi, Cangil də gəlmişdi Siyonkaya, oğlu ilə gəlmişdi, onu da gətirmişdi yadımdadır. Cangil'le indi görüşende görürük, indi burada deyil, Türkiye'de yaşayır, Adana şehrinde faaliyetini eləyir, deməli. Ama Nesibə Xan...
xanım çox yaxşı qadın idi. Deyirəm də bizim çox gözəl belə səmimi kollektiv idi. Çox belə siyonka qutarandan sonra hamı otururdu, yemək yeyirdi, çörək yeyirdik, danışırdıq. Yəni biz uşaq idi, onlar böyüyüdü, biz də onlara baxırdıq. Yəni ki bizə də xoş idi də ki belə artistlərlə biz ünsiyyətdə olurduq. Bəli. Amma Sevgi xanım, siz həyatınızı, ömrünüzü aktyorluq sənətinə yox, digər bir sənətlə bağladınız. Bəli. Və yəni bu seçim sizin öz seçiminiz idi, yoxsa yəni evdən narazı oldular, atanız, ananız fikirləşdi ki, yəni aktris olmayasan? Bilirsiniz nə dərdi? Bizdə belə olmurdu ki, məsələ ruslar deyir, yəni qadağa, zapres yox idi. Qadağa eləməmişdilər. Yəni ki, buraxmışlar mənim özümün öytəmə ki, mən kim istəsəm o olaram. Ancaq o vaxtı, o zaman mən musiqiyə də gedirdim də həmişə özümü təsvir edirdim ki, mən girəcəm, deməli, əvvəl Asinalı adına musiqi məktəbini bitirdim, sonra da konservatoriya. Yəni ki, mən özümü musiqiyə bağladım, qardaşım da. Bizim nəsərsə belə oldu ki, anam həkim idi, atam, deməli, professor idi, o nefti buriyyədən kitablar yazırdı, yəni belə başqa sahənin adamları idi. Amma biz ikimiz musiqiyə getdik, mən özüm də heç də peşman deyiləm, çünki musiqini sevirəm. Yəni bu da incəsənətin bir növüdür də musiqi. Amma incəsənəti, əlxüsusda kinonu, teatrı, kinonu mən çox sevirəm, indiyəcə məraqlanıram, izləyirəm. İstər bizim kinolarımız, istəyir xarici, istəyir rus kinosunu, yəni ki, mən çox sevirəm, məraqlanıram. Yəni ki, bu da bir məndə qalıb ürəyimdə. Belə. Getmədim, yəni ki, bəli. Bəli. Həqiqətən də Ögeyana filmindəki Cəmilə obrazı ilə siz yadda qalmışsınız və yəni çox sevilib obrazı, o obrazı necə oynamışsınızsa, hələ siz uşaq ikən obrazı oynamışsınız, hələ puxtələşən bir aktrisa kimi obrazı oynasaydınız, daha da yəni yaxşı anlardı. Yəni çox gözəl oynamışsınız və həqiqətən də bu filmə qiymət verənlər artıq qiymətini verir və inşallah ki, bundan sonra həyatınız istədiyiniz kimi olsun. Yəni sağ ol, çox sağ ol. Təşəkkür edirəm. Təşəkkür edirəm. Sənə də can sağlığı, ailədə, uşaqlarıma. Çox sağ ol. Çox sağ ol. Təşəkkür edirəm. Çox sağ olun. Canlı bağlantımıza qoşulduğunuz üçün minnətdaram sizə. İnşallah mən də sizə canlı görüşüb sizinlə müsahibə edək. İnşallah qismət olsun. Allah qoysa inşallah. Təşəkkür edirəm. Sağ ol, sağ ol. Çox sağ olun, Sevinç xanım. Minnətdaram. Sağ ol.